Kanalımıza müraciət edən Rəna İsmailova bildirir ki, onun övladı Aynurə Qasımovanın həyat yoldaşı dünyasını dəyişdikdən sonra qızı iki övladı ilə birlikdə maddi çətinliklərlə özləşib. Belə ki, Aynurə Qasımova ailə başçısını itirdiyinə görə aylık müavinət alsa da ünvanlı sosial yardım ala bilməyib. Məşğulluq idarəsinə müraciət edən xanım işlə təmin edildiyi və koronavirus infeksiyası səbəbiyle 2 ay müddətində evdən maaş alacağı cavabını alıb. Lakin 2 aydan sonra müxtəlif bəhanələr gətirilərək xanıma əmək haqqı verilməyib. Anası Rəna İsmailova səhhəti ilə bağlı özü və qızını işləyə bilmədiyi və maddi vəziyyətlərinin ağır olduğunu qeyd edir. Təfərrüatlar video reportajda. Mənim müraciətim qızım Qasımova Aynurə, Ələddin qızı ilə bağlıdır. Mənim qızımın yoldaşı 2019-cu ilin oktyabr ayının 5-də epilepsiya xəstəliyi var idi. Uzun müddət əziyyət çəkirdi. Yəni bu nöqtəyə nəzərdən dünyasını dəyişdi. Sonra biz müraciət elədik. İki körpəsi var. Biri hal-hazırda 9 yaşındadır indi, biri də 5 yaşındadır. Biz belə deyək, uşaqlara ailə başçısını itirdiyinə görə müavinət düzəltdirə bildik. Təəssüflər olsun ki, sosial ala bilmədik, sosial düzəldə bilmədik. 6 dəfə biz müraciət eləmişik ünvanlı sosialla bağlı, heç bir nəticə vermir. Necə vermir? Hər dəfə bir bəhanə, hər dəfə bir söz deyirlər. Biz uje təngə gəlmişik. Axırıncı dəfə mən Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə yazdım ki, əgər bu işə baxılmırsa, mən məcburam ya yuxarı şikayət eləyim, ya hörmətli prezidentimiz İlham Əliyev cənablarına, vitse prezidentimiz hörmətli Mehriban xanıma, yəni mən yazılı surətdə bildirim, ya da ki, Azərbaycan vətəndaşlığından imtina eləyib bu ölkəni tərk eləmək niyyətindəyik. Yəni bu iki yoldan biri, başqa variantımız yoxdur. Ona görə ki, mənim qızım hal-hazırda xəstədir. Həkimə gedib müayinə almalıdır, əməliyyat olmalıdır, bunun imkanı yoxdur. Uşağının biri atasının vəfatından sonra ağır tramba keçirdi, onun müalicəsinə imkanımız yoxdur. Müvəqqəti yaxın qohumunun evində qalır. Yəni bu yetim pulu ilə, yəni hərəsinə o vaxtda 80 manat kəsildi. Onunla bu kommunal haqqı versin, yoxsa uşaqlarına yemək içməyə alsın, uşaqlarını saxlaya bilmir. Səhhəti ilə bağlı işləyə bilmir. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi hər dəfə mənə bildirdi ki, sizin qızınızın adına güya iş olubdur. İş də olub, ilk karantin devirləri ərəfəsində mənim qızım başqaları ilə bərabər, o da qeydiyyatdan keçdi. Sonra bir xəbər çıxmadı, hamı aldı, bunlar almadı. Biz müraciət elədik məşğulluğa, məşğulluq bildirdi ki, imtina gəlibdir. Səbəbini soruşanda bizə bildirdilər ki, məşğulluq ilə dost emimci iki aylıq xanımı işə götürüblər. Yəni iki ay xanım evdə otura-otura hər ayda 250 manat maaş alacaqdı. Biz də bunların sözünə inandıq, bizə başqa bir məlumat vermədilər. 3 ay keçdi üstündən, biz özümüz, şəxsən mən özüm müraciət elədim. Bizə bildirdilər ki, xanım, siz gedin dost mərkəzinə, Tarqovada Hacı Zeynalabdın küçəsində yerləşir, biz ora getdik. Onlar göndərdi bizə ki, gedin Suraxanı Kapital Banka maaş kartı alın, biz getdik onu da aldıq. Dedilər, maaş oturacaq. Maaş oturmadı. Səbəbini soruşanda bizə bildirdilər ki, xanımın adı 2 aydan sonra sistemdən silinibdir. Siz qeydi tabelə qol çəkməmişsiniz. Dedilər ki, 2 aylıq götürülmüşdür. 2 aydan sonra avtomatiki adı sistemdən silinir. Sonra biz səbəbini soruşduq. Dedik ki, bunu işə götürəndə məlumat verilməliydi ki, ay xanım, siz filan vaxtı filan yerdə gedib tabelə qol çəkməlisiniz. Siz heç bir məlumat verməmişsiniz. Mən şikayət eləyəcəm. Bunlar gördülər ki, mən şikayət eləmək istəyirəm. Dedilər, narahat olma. İkinci dəfə bu xanımın adı sistemə salacağıq, adı işdə gedəcək, 100% yəni maaş alacaq bu dəfə. Mən də bunların sözünə inandım. Mənə dedilər, yaşadığı ərazidən arayış gətirirsən, həkimdən kağız gətirirsən. Mən bu kağızları da apardım, verdim. Yenə təəssüflər olsun ki, heç bir nəticə vermədi. Biz məlumat üçün yenə zəng elədik dost emimciyə. Bizə bildirdilər ki, Qaraçuxura getməlisiniz. Kapital kommunala siz ora müraciət eləmişsiniz. Biz ora getdik, müraciət elədik. Bizə bildirdilər ki, karantin devri bitibdir. Yəni işləməyənə pul yoxdur. Bizim köməkliyimiz belə ola bilər ki, xanım getsin,
Heç olmasa bir ay geçsin orada işləsin ki, buna maaş verilsin. Xanımın səhhəti ilə bağlı problem olduğuna görə, mən anasıyam, mən məcbur oldum, başımı bağladım. Bir ay mən getdim küçə süpürdüm, bu uşaqların xətirinə. Bir ay belə mən getdim, maaş aldım. Sonra biz sosialla bağlı yenə müraciət elədik dəfələrlə. Bizə bildirdilər ki, bu xanımın adına iş olubdu, minnə qədər iş olubdu. Deyilənə görə, güya ki, xanımın adına iş olduğuna görə, yəni bunlara sosial düşmür. Amma əslində bu xanım işə çıxmayıbdı. Yəni hər dəfə dokument düzəltdirəndə, sənət düzəltdirəndə kasıb adamdır, bir 25-30 manatı gedir, bu haradan gətirsin onu versin. Borcu yığıb boğazına, uşaqdır, başa düşmür, qanmır. Boynu pükükdür, ürəyi sınıqdır. Yəni, heç bir yandan bunların köməyi yoxdur. Yəni, bir dənə nənə əlinə baxırlar. Bir dənə nənədir. Nənə də işləmir səhət ilə bağlı, işləyə bilmirəm. Bəs bu necə dolansın? Bunlar ölməlidir acından. Mənim bircə qardaşım vətən uğrunda getdi, canından verdi. Cəbhədə döyüşübdü. Ata-ananın bir oğlu 92-93-cü illərdə getdi, könüllü vuruşdu. Mən demirəm ki, yəni kimsə gətirsin, cibindən versin. Xeyr. Yoxlanılsın, araşdırılsın, maraqlansınlar. Yuxarıda oturan insanlar baxsınlar, görsünlər ki, belə ailələr var. Bəlkə də bizə kimi yüzlərlə, minlərlə ailələr var. Baxmırlar, Azərbaycanda haqq ədalət yoxdur. Dövlət başçısına mənim müraciətim odur ki, yəni çox xahiş eləyirəm. Yəni artıq dərəcədə xahiş eləyirəm ki, yəni Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə, yəni müraciətmi eləsinlər. Yoxsa mən necə deyim, mən bilmirəm, indi bəlkə də nəyəsə düz demərəm, mən üzr istəyirəm, yəni danışığıma görə, ifadəmə görə. Yəni ki, bu körpələrin sosiallə bağlı yəni, müraciətinə baxılsın, yəni haqlı baxılsın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.